Rusiyanın paytaxtı Moskva şəhərində İran İslam Respublikasının Mədəniyyət Mərkəzi İranın ən məşhur xəttatlarından Əli Gəncininin əl işlərinin sərgisini keçirtdi. Sərgi Peyğəmbər sallallahu əleyhi səlləmin Mövlüd günü ilə əlaqədar ən möhtəşəm tədbirlərdən biri oldu. İslam mədəniyyətinin ayrılmaz hissəsi olan xəttatlıq sənəti bu dəfə də Moskva sakinlərinin mənəvi zövqünə oxşadı. İran İslam Respublikasının Moskvadakı mədəniyyət mərkəzi İslam peyğəmbəri Həzrət Muhammed sələvatullahın mövlud şəninə Rusiyanın paytaxtı Moskva şəhərində İranın ən tanınmış xəttatlıq ustalarından biri olan Əli Gəncininin bədii sərgisini keçirtdi. Sərgidə Rusiya və İranın jurnalistləri, Rusiya Müftülər Şurasının nümayəndələri, ictimai xadimlər, tələbələr və incəsənət xadimləri iştirak edirdi. Sərgidə nümayiş olunan əsərlərin əksəriyyətində Həzrət Muhammed sələvatullahın hədisləri yazılmışdı. Rayzani fərhəngi vəzifəyi xodəş dünəsi ki, dər in məqtə həssas ki, əmvac İslam setizi və İslam hərasi dər pəy rudadhay əxiri ki, dər Fransə be vəqo peyvəst سرتاسر جهان را فرا گرفته و بدآموزی های نسبت به آموزه ها و در واقع تعالیم نورانی اسلام صورت گرفته این رسالت رو برای خودش قائل شد که نسبت به ارائه تصویری روشنتر از آموزه های معنوی آموزه های اسلامی آموزه های مبتنی بر صلح و صفا و همزیستی و محبتی که در پیام پیامبر گرامی اسلام نهفته است نسبت به انعکاسش نسبت به معرفیش در قالب هنر خوشنویسی که یکی از هنرهای اصیل ایرانی است و خوشبختانه در روسیه طرفداران بسیاری هم داره اقدام کنه این نمایشگاه خوشبختانه با استقبال بسیار خوب هنردوستان و علاقمندان روس مواجه شد و به مدت 10 روز در محل سالن نمایشگاه رایزنی فرهنگی برپاست امیدواریم که از این طریق به سهم اندک خودمون بتونیم ادای دینی داشته باشیم به ساحت مقدس و نورانی رسول گرامی اسلام حضرت محمد صلی الله علیه و آله. Xəttatlıq sərgisinin açılışında ilk sözü İran İslam Respublikasının Rusiyadakı mədəniyyət mərkəzinin sədri Seyid Hüseyn Təbətabayi dedi. Diplomat tədbirə təşrif buyurmuş qonaqları salamlayaraq onlara öz təşəkkürünü bildirdi. O həmçinin bu günlərin Həzrəti İsa əleyhissalam və Həzrəti Muhammed sələvatullahın doğum gününə təsadüf etdiyinə görə həm xristiyan və həm müsəlman dünyasını təbrik etdi. Seyid Hüseyn Təbətabayi miladi təqviminin ilk ayını Həzrəti Muhammed sələvatullahın doğum günü ilə başlamasını xeyirli başlanğıc kimi qiymətləndirdi. Mədəniyyət mərkəzinin rəhbəri son zamanlar Həzrəti İsa əleyhissalam və Həzrəti Muhammed əleyhissalamı dünyaya yanlış tanıdanları qınadı. İlahi peyğəmbərlərə həqarət etməyin yol verilməz olduğunu dedi. O, həmçinin Məsihi və müsəlmanlara öz peyğəmbərlərinin düzgün təbliğ və müdafiə etmək üçün birgə çalışmaq təklifini irəli sürdü. Daha sonra söz Rusiya Müftülər Şurasının nümayəndəsi Rinat Abyanova verildi. O da öz növbəsində bu gözəl tədbir üçün İran İslam Respublikasının Mədəniyyət Mərkəzinə öz təşəkkürünü bildirdi. Rinat Abyanov belə bir sərginin təşkil olunmasını çox əhəmiyyətli bir hadisə kimi qiymətləndirdi. Belə ki, son vaxtlar Peyğəmbərimizə qarşı yazılan və çəkilən həqarətlərə bu gözəllikdə xəttatlıq əsərlərini bir cavab kimi də təqdim etmək olar. Ruhani, İslam dininin dünyaya düzgün çatdırılmasında İran İslam Respublikasının böyük zəhmətlərinin olduğunu vurguladı. Rəsmi çıxışlardan sonra tədbirin qonaqları rəsm və xəttatlıq əsərlərini seyr etməyə başladılar. Я очень рад, что такая вот выставка открылась в Москве, что москвичи могут увидеть искусство иранской каллиграфии. Я считаю, что таких выставок должно быть в Москве как можно больше, и они должны проходить как можно чаще. И мы в Московском международном центре журналистики будем тоже делать от себя все зависящее, предоставлять вам свои информационные площадки, чтобы это было не только на площадке культурного представительства посольства при посольстве Исламской Республики Иран в Москве, но чтобы это было на информационных площадках Союза журналистов России, на других важных информационных площадках, потому что чем больше россиян, москвичей, гостей нашей столицы увидят вот это величайшее, изумительное искусство во всех его проявлениях, тем лучше они узнают иранский народ, его менталитет, его особенности. Тем более, что наши народы должны, а я считаю искренне,
быть стратегическими союзниками и должны быть вечными друзьями. А для того, чтобы быть друзьями, нужно хорошо знать друг друга. И вот эта выставка, она служит как раз вот этой цели. Познавая ваши изюминки, особенности, мы познаем Иран. Опознавая вот эту красоту, мы проникаемся любовью, потому что нельзя не проникнуться любовью к тем, кто создает такие величайшие шедевры искусства. Поэтому я очень рад, и я думаю, что мы будем делать все, чтобы было здесь больше и чаще лучше. Я являюсь студенткой Российского университета дружбы народов, и, в принципе, я изучаю персидский язык. Но я еще не очень хорошо говорю на нем. И для меня было бы очень интересно вот прийти на такую выставку, как здесь, потому что это первый раз, когда я узнала, что есть такие выставки каллиграфии именно в Москве. И мне очень понравилось, потому что это действительно создает атмосферу единства между мусульманским и христианским народом. И действительно, это то, что было написано еще тогда, оно актуально и сейчас. И этим оно и привлекает, что это действительно искусство Ирана. И мне кажется, что такие выставки, они способствуют расширению отношений между Ираном, между Исламской Республикой Иран и между Российской Федерацией. Хаял Муаззин, Сахар Бейналхак, телевизия, Москва.